Hatta Azerbaycan rehberliğinde Sovyetlere karşı inamsızlık hissolunur. Biz bunu Seyit Cəfər Pişəvəri hakkında yazılan xatirələrdən ve Milli Hükumette Daxili İşler Naziri işlemiş Doktor Salamullah Cavidin xatirələrindən bir daha aydın görmək olur. Ve beləliklə Sovyetlerin təzyiqi nəticəsində Güney Azerbaycan'daki Milli Hükumet gündən günə süquta doğru itələndi. Emir verdi ki yığışın. Bugün mesela Qəzvin başaldı, bu birisi gün Tehran başaldı, o birisi gün mesela çok kaldı, pasolustalar kaldı, hamı başaldı, çıktı, getdi. Qərar belə idi ki, yəni 1946-cı il, noyabrın 13-də bağlanan qərarda görə, Tehran qoşunu çok səliqə ilə gəlməli idi Azərbaycana, Azərbaycan qoşunları tərki silah olunmalı idi və 15-ci məclisə burada seçkilər keçirilməli idi. Çox belə asudə sülh şəraitində. Lakin vəziyyət belə olmadı. Vəziyyət belə olmadı. Tehran qoşunu Azərbaycan ərazisinə qədəm qoyduğu gündən qan tökülməyə başlandı. Evlər dağıldı, insanlar qətlə yetirildi. Bu ilk növbədə oktyabr ayında təhvil verilmiş Zəncan şəhərinin timsalında görmək olur. Qoşunlar İranı tərk etdikdən sonra Azərbaycanlı vətənpərvərlər mübarizədən əl çəkmədilər. Azərbaycan ordusu Təbrizə doğru geri çəkilərək Zəncan-Miyana istiqamətində İran qoşunlarının qarşısını alsa da, xalq hərəkatının sonrakı taleyi artıq həll olunmuşdu. Dekabrın 11-də vilayət şuralarında müqavimətin dayandırılması və İran qoşunlarının Azərbaycana buraxılması haqqında qərar qəbul edildi. 12 dekabr 1946-cı il İran hakimiyyətinin repressiyasından canını götürüb qaçan yüzlərlə qaçqın Sovet İran sərhəddinə səfərlənir. Stalin dedi ki, hər qranitsədən 2 saat qapını açın. Gizgur da keçdi, Rüvalosunay da keçdi, Partini də keçdi, Bez Partini, Kasım da keçdi. Başa düşdü. 2 saat Astaradan açdılar, 2 saat açdılar zaten Muğan'dan, Cülfə tarafından, 2 saat. Kim keçdi, keçdi. Sonra da keçəni götürdülər, F-5 dələdilər. Bak bu zilonu zatda dolu hamısı bu idi. Bir şey verildi, zaten biz ona da. Hükumet dağıldı bunların hükumeti. Təbrizə daxil olan İran silahlı qüvvələri şəhərdə qanlı cinayətlər törədir. Bir həftə ərzində 3000 adam öldürülür. 11000 insan həbs olunaraq İranın cənubuna sürgünə göndərilir. Həmin hadisələrdən nağıl edirlər ki, bir nəfər demokrat ailəsini qoyur faytuna. Faytunça xahiş edir ki, bizi tez Təbrizdən çıxar, çünki ələ keçməyək. Faytun gedir, gecədir. Faytunun da üstü salınıbdır. Küçədə qaranlıqdır. Faytun gedir, 20 addımdan bir dayanır. Bu faytunçu düşür. Nə iş görürsə də təzədən gəlir, oturur, yenə faytunu sürür. 20-25 addımdan sonra bu yenə düşür. Belə-belə mənzil başına qədər bu bir 20-25 yerdə dayanır. Ancaq bu öz müsafirlərini, sərnişinlərini mənzil başına sağ-salamat gətirib çatdırır. O faytunu kirayələrdən pulu verəndə ondan soruşur ki, qardaş, bu sənin pulun. Ancaq bir şey bizə qaranlıqdır. Sən niyə bir-birə dayandırdınaq? Biz ürəyimizi yedik. Hər dəfə dedi ki, bizə hücum olar. Mənim faytun içində ailəm var, qızım var, yoldaşım var. Deyir, valla mən hər dəfə dayandıranda donmuş cənazələri yolun üstündən götürdüm ki, mənə yol açsın. Yəni, cinayət bu həddə gəlib çatmışdı. Bu tarix mübarizə, ümid və qəhrəmanlıq xronikasıdır. Esseri ilə ABŞ arasında az qala nüvə fəlakətinə gətirib çıxaracaq soyuq müharibə öz başlanğıcını bu tarixdən götürür. Müttəfiqlər, Amerika, İngilislər müharibədən sonraki dövrdə Şərqlə, Stalinlə əməkdaşlıq etmək siyasətini bir kənara qoymuşdular və bu İranda özünü ilk dəfə göstərdi. Və beləliklə də həm İran Məhəmməd Şah öz xatirələrində yazır, başqa xatirələrdə də yazır ki, həqiqət də belədir.
soyuq müharibənin özəyi İrandan, Azərbaycandan qoyuldu. O günlərdən 60 il ötüb. Yaxın tariximizin açılmamış səhifələri də az deyil. Soyuq müharibənin birinci mərhələsində Stalinin müttəfiqlərə uduzduğu hesab olunur. Məhz özünün də maraqlı olduğu Cənubi Azərbaycan məsələsində uduzdu. Amerikanın atom şantajından ehtiyatlanan Stalin Azərbaycan kartını əldən verməklə minlərlə insanı jandarmların süngülərinə tuş elədi. Bugün uzaq və yaxın tarixə nəzər salıb ibrət dərslərindən nəticə çıxarmaq məqamıdır.